Avropalılar Arasında Avropa ve Sovyet İttifaqının növbəti iclası ölkəmizdə keçirilib ve Sovyet idmanının gələcək perspektivi haqqında da müzakirələr olunub. Federasiyada ümumiyyətlə Avropada velosiped idmanının inkişafında çox ciddi dəyişikliklərə səbəb ola biləcək məsələlər müzakirə olunacaqdır. Və təbiidir ki, bu iclasın Bakıda keçirilməsi də təsadüfi deyildir. Avropa Velosipedçilər Federasiyasının rəhbərliyi tam heyətdə Bakıda keçirilən ilk Avropa oyunlarında iştirak edir.